Gel Rəşid müəllim, gəl. Əleyküm, salam. Salam əleyküm, xoş gördük. Xoş gördük Rəşid müəllim. Bayraqla doldurmuşsan, maşallah. Kimi doldurmuşsan? Xoş gördük. Necəsən Rəşid müəllim? Sağ ol, Təşəkkür edirəm. Təbrik edirəm sizi. Sağ ol, təşəkkür. Necəsiz? Allah sizə sağlıq, uzun ömür versin inşallah Rəşid müəllim. Allah sizi bu millətin üstündən əksik eləməsin. O qədər çox yaşayasınız ki siz. Sizi kimi dəyərli insanlarımız. Həqiqətən Rəşid müəllim. Bugün eşitdim ki siz bəs ad gün zad keçirdir sizdə. Daha demirlər ki iş başındadır Rəşid. Sən də danışsa mən iş başındayım. Xanım, bizim yüzlərlə şəhidimiz var. Mənə yaraşar mı? Ad günü nədir? Özdür, mən uşaq deyiləm ki mən ad günü keçirəm. Ömründə belə şeylər eləmərəm. Bizim xalqımızın qeyrətli oğlanları. Çox axsaqqallarımız deyirdi, bizim gənclərimiz nə bilim, beyvirizdir, belədir, telefona baxır falan. Bizim gənclər qədər qüvvəli, əsl türk olan, türk xasiyyətini göstərdilər onlar. Qeyrətli, namuslu gənclərimiz var. Onlarla mən fəxr edirəm. O şəhid olanların hamısına, ailəsinə başsağlığı verəm. Bütün Azərbaycanımızın başsağı olsun. Bəli. O mənim evladım idi. Onlar tarix yazdılar, bizim başımıza papaq qoymağa imkan yaratdılar. İnanırsam, mən içim yanırdı, 30 ildir mənim içim yanır ki, mənim yaşadığım dövrdə bu Qarabağ gedib, bu Qarabağ alınmalıdır. Şükür Allaha, həm sevinirəm bu günləri, amma şəhid verdi, neynəyəsən? Mən sənə deyim ki, Türkiyədə, Çanakkalada bir döyüşdə 2500 əsker bir dəfəyə ölür. Atatürk'e gəlib deyiblər, və Türk xalqı qutardı. Yəni qutarmıyı vaxı gəl. Təzdən bir də ataka hücum ediblər, alıblar o. Orada 123 nəfər Azərbaycanlı olub. Onların hamısının adı, familiyası, Azərbaycan hansı yerindəndir, şəkili, hamısını vurublar. Onlar tarix yazıblar. Mən inanıram ki, bilirsən xanım, mən inanıram ki, bu bizim bu gənclər haqqında çox böyük kinolar çəkiləcək. İnşallah. Çox böyük romanlar, povestlər yazılacaqlar. Onlar tarix yazdılar. 300 ildir bu Azərbaycan qələbə görməmişdi. Nadir Şahdan bəri and olsun Allah bir dəfə qələbə görmür. Bu il bizim ilimizdir. Azərbaycan ildir. Bax o qeyrətli olanların, o şəhidlərimizin qanı nə hesabına almışıq. Ali başkomandanımızın hesabına almışıq. Eşq olsun başkomandanımıza. Allah canlarını sağ alasın. Türkiyə bizə dayaq durdu, mənəvi dayaq durdu. Qorxma dedim, mən buradayam. O bəs edirdi, hamısı çəkinirdi. Bir ölürük, min diriləcək. Bəli, bir ölürük, min diriləcək. Bəli, mən çox barədə çox sevinirəm. Mən də çox sevinirəm ki, Rəşid müəllim, həmişə sizin söhbətlərinizdə də deyirdiniz ki, bir ölməyib mən bu günü görsəm. Görəydim. Allah sizə qismət elədi. Allah sizə qismət elədi. İnan ki, deyirəm. O qədər sevinirəm ki, mən gördüm, mənim də ölümdə gedib, bu indi mənim də ölümdə almaq. Bu övnatlarımıza, balalarımıza nə inəmək olarmı? Düz, tamamilə düzdür. Allah sizə can sağlığı versin, sağlıqlı uzun ömür versin. O gün olsun ki, sizə elə o Şuşada, o Qarabağımızda böyük bir təntənəli ad günü keçirdi inşallah. Qələbəsini keçirir. Ad günü nədir? Bir adamdan Azərbaycan xalqının ad gününü keçirəcək. Biz orada Şuşada söz vermişik biz. Özür mən udmuşam. İki nəfər udmuşam ki, onlar deyirdi ki, Qarabağ alan mərcəkdə. Biz getdik, bu Qarabağ ermənindir. Mən 4 il bundan qabaq mərkləşmişik. İkisi də deyib ki, sən orada qonaqlıq verəcək. Sizin bu millətə güvəninizdən də o, bu dövlət başçısına güvəninizdən də o, millətimizə inanımızdan da o. Bəli. Belə də olmalıydı. Mən də inanırdım, mən də güvənirdim. Mən dövlətimə çox inanırdım. Bax, İlham Əliyev Heydər Əliyevin oğludu. Onun qeyrətinə, qüvvəsinə inanırdım. Kişi oğlu kişidir. Heydər Əliyevin dövründə imkan yox idi bunlar eləməyə, həqi deyirəm, imkan yox idi. Amma mən çox minnətdaram bizim prezidentimizə, çox gözəl bir iş, elə bir moment elədi ki, bundan tez eləsək, bəlkə biz uduzacaqdıq. Həmişə deyil, düzdür. İki il bundan qabaq eləsək, o elə bir moment tapdı ki, onlar tozda, onları, özü də bütün taksirularda oldu. Onların dövləti olmamalıdır, xanım, ermənilərin dövləti olmamalıdır.
Qaraçıların dövləti var mı? Evet, yox. Düzdür. Bunların da dövləti olur. Həmişə prezidentimiz deyirdi də, mən bilirəm nəyinə vaxt eləmək lazımdır. Bəli, bəli, neçə illərdir yığdı, bəli, nə qədər silah sursat aldı, hamısını sağ olsun, bizə mənəvi dəstək oldu Türkiyədə bizə. Bəli, ki, bəli. Mən buradayam, qorxma ginən, bəli, onlar da müəyyən dəstəklər verdi, dronları verdilər. Onların bir dənə 4-5 tankları qalıb, özləri deyil. 6 dənə Fuji, nə deyir, o qalıb. Topları qalıb 5-6 dənə. Bu nə ilə müharibə? Pistonla müharibəsi deyil, Beşaçılan dövrü deyil. İndi Kalaşnikov dövrü deyil o dövr. Amma görürsəm, yenə də bizimkilər o Şanalanda Əlbayaxaya döyüşüblər. 400 nəfərimiz. Stadetlə öldürüblər. Bəli, bəli, 400 nəfərimiz. Allah, bəli. Allah rəhmət eləsin. Sosial şəbəkədə Feyzdə bir dənə səhifəm var da sənin. Amma o səhifədə hamısı sənin ad günü təbrik edir də. Hamı. Demək olar ki, bugün mövzu səndən ibarətdir. Yox, xanım, mən... Bugün mövzu çoxları sizi təbrik edir. Bütün Azərbaycan xalqı sizi sevir. Və hamı da mən istəyirəm ki, sən öz sözlərini bizim Azərbaycan xalqına deyəsən. Azərbaycan onların xalqı, təbriklərinə görə. Azərbaycan xalqı, mən sizinlə fəxr edirəm. Bilirsən, bizim insanlarımız çoxumuz bu Azərbaycanlı deyə də belə deyə. Azərbaycan xalqının analoqı yoxdur. Analoqı yoxdur. Allaha and olsun, bu millət yatmış bir şirdir. Oyansa hər şeyə əhliyyət gedəcəkdir. Bəli. Mən bunu dəqiq bilirəm ki, bu xalqına... Elə bilirsən, o bir millətlər yaxşıdır. Onların axmağı yoxdur. Onların piyaskası yoxdur. Düzdür. Onların yalan danışansı yoxdur. Bəli. Onların oğracı yoxdur. Hamısında çoxdur bizdən qat-qat. Amma biz ən kiçik şeyimizi böyüdüb ortalığa çıxartmamalıq səhvlərimizi. Olur, bizə də səhvlər də olur, məhvicətlərimiz olur. Amma bizim millət kimi, bir Azərbaycan xalqı kimi bir xalq yaratmışıq. Bunlar çox qeyrətli, namuslu, ağıllı, sabah. Gənclərimiz gördün ağırlar. Gördün nə edirlər bu gənclər. Bilirsən, bu gənclər elə belə gəncdir. Özləri getdilər. Çoxu. Bizim qovamlar var. And olsun Allah, çox özləri gediblər. Belə yalvarıb ki, bizi götürün. Bəli, bəli. Gedək. Bəli, bəli. Allah sizi qorusun, sizə dəyməsin. Bir daha təbrik edirəm. Bir daha, bir daha xalqımı təbrik edirəm bu Qələbə bayramı münasibətə. Ad, zad, bekəş edir. Bir adamın adamla yox. Bu xalqı təbrik edirəm. Bu vətəni təbrik edirəm. Analara da deyirəm, başımız sağ olsun, vətənimiz sağ olsun. Analar, çox xahiş edirəm. Çox ağlamayın. O bizim evlatımızdır. Mənim oğlum idi orada ölənlər. Hamısı. Allah sizə həməşə kömək olsun. Sizin başınız üzə olsun. Siz oğul doğanda bilməliydiniz ki, sizin oğlunuz əsker gedəcək. Və səni, bacısını, atasını və bizim hamımızı qoruyacaq. Onlar kişidirlər. Onlarla öyünmək lazımdır. Allah, onlar bəli. Bütün dövlətimizdə, xalqımızı çağırıram. Harada şəhid ailələr var, onlara kömək eləsinlər. Harada məmurlar var, o şəhid ailələr. Valla mən həkim kimi işləyirəm, bilənləri bir yaralı gəlib. Əskərlikdən 10 günlüyə bıraxdılar. Gəldi, yoxladım, pulsuz, nəsiz, hamısını elədim də burada, bilirsən, analiz yazı üçün pulda xahiş elədim ki, bu əskərdir, bunlar bizim hamımız bunlar. Özünü ortaya qoyduq, bütün cəmaat dedim, bax, hamımızın başımız sənə qurban olsun. Sənin hesabına biz nəfəs alıb, biz yaşayırız. Bəli, bəli. Eşk Allah olsun. Bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Qazilərimizə can sağlığı versin. Bəli. Amin Allah. Bəli. Və onların valideynlərin önündə baş əyirəm, əllərindən öpürəm. Mən sizə Allah bir şey deyim. Zəhrə xanım, mən and içirəm ki, bu Azərbaycan elə bir gözəl dövlət quracaq ki, bundan sonra. İnşallah. Bu prezidentin köməkliyinlə və hamımızın köməkliyinlə. Bu rüşvət xorruq, bu banditlik, bu nə bilim mən nələr. Hamısı olmayacaq heç biri. Onlar da elə bilməsin, o pulları yiyəcəklər. Hamısını dövlət büdcəsində verəcəklər. Bu Azərbaycanı, Qarabağı qaldıracaq. Orada yeni-yeni evlər, binalar, hər cür şərait yaradacaq dövlətimiz. Mən əminəm ki, bu gənclərlə, bu xalqla gözəl bir dövlət yaradacaq. İnşallah. Yeni bir dövlət, yeni bir Azərbaycan olacaq. Siz indi bunları görəcəksiniz. Mənim yaşım çox da ola bilər, mən görməyəm. Amma bizim gənclər bunu görəcək ki, bunlar yaradırlar, yaşayırlar və Türk oğlu Türkdürlər. Allah sizdən razı olsun, Allah ömür versin sizə.